Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Salamlayırıq sizləri Xırdalan şəhərindən. 8 nömrəli məktəbin yaxınlığından. Bir sot torpaq sahəsində inşa olunmuş 3 otaqlı ev çəkib göstərəcəm sizlərə. Onu da qeyd edim ki, evimizin sənədi tam mülkiyyət kupçadır. Belə bir gözəl həyəti var. 60 kvadrat metrdə ev tikilib, 40 kvadrat metr isə həyət yanı sahəsidir. Belə bir geniş həyəti var. Dəyərli izləyicilərim, onu da qeyd edim ki, amma evin həyətinə maşın girmir. Öncədən qeyd edim. Yerdən kürsülüdür. Qazı suyu ışığı daimidir. Dəyərli kanal izləyicilərimiz, videonu bəyənməyi unutmayaq. Kanalımıza abunə olaq. İlk satışa çıxan evlərlə məlumatlı olaq. Daxil oluq evimizə. Belə bir koridor hissəsidir. Solda birinci qapı mətbəx, düz qapı yataq otağı, sağdan birinci qapı ikinci yataq otağı, sağdan ikinci qapı isə qonaq otağıdır, dəyərli izləyicilər. Burada isə yerləşir sanitar qovşaq. Qeyd etdiyim kimi evimizin sənədi tam mülkiyyət kupçadır. 3 otaqdan ibarətdir. Bura mətbəx hissəsi. Sağda yerləşir birinci yataq otağı. Qoşadaşla inşa olunub. Dəyərli kanal izləyicilərimiz, sizin də satışda evləriniz, mülkləriniz varsa bizə müraciət edə bilərsiniz. Evdə son tamamlanma, yəni polun cilalanması qalıb. Digər bütün işlər tamamlanıb. Baxırıq qonaq otağına. Burada da gördüyümüz kimi otaqlarımızın razmeri kifayət qədər genişdir, normaldır, işıqlıdır. Belə bir otaqda. Qonaq otağı. Burası sanitar qovşaqdır. Bu isə üçüncü yataq otağımız. Dəyərli izləyicilərimiz, evimizin satış qiyməti 46 min manatdır. Real alıcılara qiymətdə cüzi indirim olacaq. Diqqətinizə görə minnətdaram. Bugünə bu qədər.